Hər vaxtınız xeyir dəyərli izləyicilər. Melisa Residence-dən salamlayırıq sizi. Melisa Azadlıq layihəsində Tibb Universitetinin yanıdır. Bakı sağlamlıqla üzbəüz. 99 kvadrat ölçülü sənədi çıxarış, yəni kupçu olan 2 otaqdan 3 otağa ideal şəkildə düzələn bir mənzil təqdim edirik sizə. Mənzilimiz tam əşyalı və texnikalı şəkildə təklif edilir. İki qiymət vurğulayacağam sizə sonda. Həm əşyalı, həm də həm tam əşyalı, həm də texnikaları çıxmaq şərti ilə olan qiymət. Giriş qapımız, giriş qapısına girdikdə sağda tam boya ölçüyə yaxın gömmə bir qardırob mebeli, giriş qapısından solda belə bir gizli işıqlı dresuar əvəzi güzgü. Burada mənzilin əsas yataq otağı yerləşir. Burada bir sanuzeli yerləşir. Burada mənzilin ikinci yataq otağı, üç otağa düzəlmə isə mətbəxin məhz burada yerləşdirilməsi ilə əldə edilib. Geniş bir qonaq otağı var. Bütün otaqlarda pəncərələr vitraj pəncərələrdir. Və gördüyünüz kimi qonaq otağı iri həcmli mebellər, divan dəsti və TV stand yerləşdirilib. 4 nəfərlik bir yemək masası qoyulub, hansı ki bunu 6 saya da çıxara bilərsiniz rahatlıqla. Divar kağızları döşəmədə əla növ yolka laminat, tavan işıqlanmada isə gizli işıq, spot və lüstrdan istifadə edilib. Mətbəxə həm qonaq otağından, həm də ikinci yataq otağından və havalanmasını da təmin edə bilirsiniz buradan. Otaqdan da mətbəxin görünməməsi üçün isə otaqdan pərdə qoyulub. Başqa belə mətbəx mebeli kifayət qədər böyük ölçülü bir mətbəx mebeli yığılıb və burada sağ tərəfdə soyuducu burada yerləşdirilib. Hoffman markalı qara rəngdə soyuducu, akril panellərdən mətbəx mebeli və burada isə mətbəx texnikası moykası, qabyanı, paltaryanı, elektrik sobası və qaz sobası yerləşdirilib. Vitraj pəncərədir burada da yenə baxış, buradan olan baxış belə deyək, Xanşınski küçəsinə, Həsən Əliyev küçəsinə, bağçalı evlər də görünür buradan. Qarşısı açıq gün düşən mənzildir. Hər iki tərəfdən ideal baxışı var. Yataq otağından isə şəhər panoraması var. Oranı da təqdim edeyim. Yataq otağında böyüklüyünə baxın. Girdikdə sağda belə bir tam boy qardırob mebeli, böyük ölçülü bir yataq dəsti tumbalarla birlikdə, döşəmə, xol və mətbəx boyu qranit üstü döşəmədir. Otaqlarda isə radiatorlar yerləşdirilib. Mənzildə bir balkon da burada yerləşir. Digər balkon isə qonaq otağından daxil ola bilirsiniz o balkona. Texnika balkonda o balkon həm də. Sanuzeli də təqdim edeyim sizə. Burada da tam sanuzel aksesuarları yerləşdirilmiş vəziyyətdədir gördüyünüz kimi. Əla teksturalı qranitlərdən istifadə edilib. Və bu da ikinci yataq otağı. Mətbəxdən göstərdim sizə. Pərdə ilə təchiz edilib. Buradan mətbəxdən də giriş var bu hissəyə. Burada da yenə qardırob mebeli və yataq dəsti tam olaraq yerləşdirilmiş vəziyyətdədir. Melisa Residence Azadlıq layihəsi tam əşyalı 99 kvadrat ölçülü sənədi çıxarış, yəni kupçu olan bir mənzil. Start olaraq tam əşyalı qiymət 399 min manat, texnikasız qiymət isə 389 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında bizdən bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyi ilə, hörmətlə, RK Əmlak.